Azərbaycan Su Ehtiyatları Agentliyinin Şəmkir rayonunda fəaliyyət göstərən Maşın Kanalı İstismar İdarəsinə yeni rəis təyin olunub. RTV xəbər verir ki, Mansetazın əldə etdiyi məlumata görə müvafiq əmrlə bu posta Rəşad Vəliyev təyinat alıb. Vəliyev buna qədər həmin idarədə müxtəlif vəzifələrdə çalışıb. Şəmkir Maşın Kanal İstismar İdarəsi Qərb bölgəsində mövcud olan strateji obyektlərdən biridir. Şəmkirçay su anbarının istismarını təşkil edən idarə Şəmkir rayonu ilə yanaşı Göygöl, Samux və Goranboy rayonlarında əkin sahələrinin suvarılmasında əsas su mənbəyidir. Həmçinin Şəmkir şəhərinin və Gəncə şəhərinin bir hissəsi bu dəryaçı vasitəsilə içməli su ilə təchiz olunur. Qeyd edək ki, idarənin əvvəlki rəisi Vaqif Məmmədov bir müddət əvvəl yaş həddi ilə əlaqədar təqaüdə göndərilib.